Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Xəbərin mərkəzinə xoş gəlmisiniz, dəyərli izləyicilərimiz. Axşamınız xeyir olsun. Cümə günü 4 noyabr tarixində hansı hadisələr baş verib, az sonra anonslarımızdan biləcəksiniz. Studiyada sizinlə mənəm Lalə Azərtaş və buyurun sizə çox maraqlı və zəngin bir xəbər bloku təqdim edirik. Cəbhə bölgəsində hərbi təlimlər başladı. İlk olaraq tank və piyadaların döyüş maşınları heyətlərinin hazırlıq səviyyəsi yoxlanılır. Türkiyədə kürdlərin təmsil olunduğu Xalqların Demokratikləşmə Partiyasının hər iki həmsədri həbs olundu. Diyarbəkirdə baş verən güclü partlayışın bu hadisə ilə nə bağlılığı var? Dolların bahalaşmasına Birləşmiş Ştatlarda sayılı günlər qalan prezident seçkilərinin təsiri varmı? Rusiya Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov prosesi eksklüziv olaraq ATV xəbərə şərh etdi. Maliyyə bazarlarına Nəzarət Palatası banklara hansı xəbərdarlıqları etdi? Biz banklara bu yaxınlarda növbəti xəbərdarlıq məktubu yollamışıq. Metronun müxtəlif stansiyalarında cibgirliklə məşğul olan şəxs ələ keçdi. Aralıq dənizində daha bir miqrant faciəsi, 240 nəfər suya qərq oldu. Yerin maqnit qatında yaranan iri yarıq hansı təhlükələrin xəbərçisidir? Elmin qarşısını almaqda çarəsiz qaldığı bu hadisənin nə kimi fəsadları ola bilər? İndi isə bu və digər xəbərləri təfərrüatı ilə təqdim edirik. Prezident İlham Əliyev Balakən rayonu Balakən, Sarıbulaq, Qabaqçöl, Xalatalı avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 44 min nəfər əhalinin yaşadığı 15 yaşayış məntəqəsini birləşdirən Balakən, Sarıbulaq, Qabaqçöl və Xalatalı avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə dövlət büdcəsindən 2,1 milyon manat vəsait ayrılıb. Cəbhə bölgəsində hərbi təlimlər başlayıb. Silahlı qüvvələrin 2016-cı il üçün hazırlıq planına uyğun olaraq tank və piyadaların döyüş maşınları heyətlərinin hazırlıq səviyyəsi yoxlanılır. Cəbhə bölgəsində yerləşən hərbi poligonlarda keçirilən təlim məşqlərinin əsas məqsədi tank və digər zirehli texnika bölmələrinin döyüş qabiliyyətlərinin artırılması, şəxsi heyətin döyüş vərdişlərinin təkmilləşdirilməsi, döyüş ruhu və mənəvi psixoloji durumun yüksəldilməsindən ibarətdir. Gündüz və gecə vaxtlarında döyüş vəziyyətinə maksimal uyğunlaşdırılan şəraitdə keçirilən təlim məşqlərində bölmələr birbaşa təyinatları üzrə qarşıya qoyulan tapşırıqları icra etməklə zirehli texnikalardan praktiki atışları yerinə yetirirlər. Heyət üzvlərində düşmənin döyüş texnikası barədə real təsəvvüratlar yaratmaq məqsədi ilə müxtəlif məsafələrdə quraşdırılan hədəflər sırasında aprel döyüşləri zamanı məhv edilən erməni tanklarının korpusları da yer alıb. Dəyərli izləyicilərimiz, erməni silahlı birləşmələri cəbhə xəttində təxribat törətməklə yanaşı dinç sakinləri də hədəf alır. Düşmən son günlər Göranboyun Tapqaraqoyunlu kəndini mütəmadi atəşə tutur. Erməni silahlı birləşmələrinin törətdiyi bu təxribat nəticəsində kənd sakini Behbud Aslanova məxsus birbaş iri buynuzlu heyvan tələf olub. Ümumiyyətlə, kənd sakinləri düşmənin bu tip təxribatlarının son günlər artdığını, malqaranın örüşə çıxaran kimi də düşmən tərəfindən atəşə tutulduqlarını deyir. İnə buda suya çıxartmışdı sulamağa. İnə budan belə qaçdı getdi. Dedəsində orada başladı atdı elməsinə peynir. Snayper nə axşamı getdim baxdım gördüm də inə ölüb. Elə çapırıb pomidordan atırdılar. Evimizin üstünə də dəydi, şiferimiz qırılıb. Hə, heyvanımız da çöldə qaldı, öldü, gətirə də bilmədi. Elə onlar bizə ziyan vura-vura durur da. Azad Azərbaycanda ATV xəbəri izləyirsiniz. Maliyyə bazarlarına Nəzarət Palatası bazarda baş verən qanunsuz valyuta mübadiləsi əməliyyatlarını diqqətdən kənarda qoymur. Bu barədə jurnalistlərə Maliyyə bazarlarına Nəzarət Palatasının direktorlar şurasının sədri Rüfət Aslanlı bildirib. O həmçinin qeyd edib ki, palataya daxil olan məlumatlar əsasında biz hüquq mühafizə orqanlarına müraciət edirik və bir müddət öncə prokurorluq, təhlükəsizlik orqanları və palatanın əməkdaşlarının birgə tədbiri nəticəsində qanunsuz valyuta mübadiləsi əməliyyatları aparan şəxslər saxlanılıb. Rüfət Aslanlı həmçinin banklara ciddi xəbərdarlıq da olunduğunu diqqətə çatdırıb.
Nəzarət orqanı olaraq banklar bizə ayda bir dəfə hesabatlar verirlər və biz hesabatın nəticəsində bankların maliyyə durumunu qiymətləndiririk. Amma əgər hər bir bank, hər hansı bir bankın özü və yaxud onun satış nöqtələri, filialları, şöbələri qanunazı tərkət edirlərsə, bu barədə bizə müraciət etmək lazımdır. Belə müraciətlər olduqca biz müvafiq tədbirlər görürük. İndiki əsas vaxtda valyuta mübadiləri əməliyyatlarının aparılması zamanı qanunvericinin tələblərinə əməl etməzlərsə və yaxud onu pozarlarsa, biz regulator olaraq ən ciddi qanunvericinin müəyyən etdiyi ən ciddi tədbirləri görəcəyik. Dollar sürətlə bahalaşır. Bəs bu tendensiyaya dünyada gedən müxtəlif iqtisadi proseslərin təsir edildiyi deyilir. Bəs görəsən dolların bahalaşmasına yaxın günlərdə Birləşmiş Ştatlarda baş tutacaq prezident seçkilərinin necə təsiri varmı? Rusiya Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov prosesi ekskluziv olaraq ATV xəbərə şərh edib. Amerika Birləşmiş Ştatlarında prezident seçkilərindən bir neçə gün qalmış dünya birjalarında dolların qiyməti sürətlə artır. Bu bahalaşma Azərbaycandan da yan keçməyib. Belə ki, Azərbaycan Mərkəzi Bankının açıqladığı rəsmi məzənnəyə görə, ötən günlə müqayisədə 1 ABŞ dolları 0,64% möhkəmlənərək 1 manat 65 qəpik təşkil edib. Dollar məzənnəsində möhkəmlənmə prosesi davam edəcək. Əgər seçki prosesi başa çatdıqdan sonra Federal Rezerv Sistemi uçot səfqəsini artırması ilə bağlı qərar qəbul edərsə və dollar yığımına görə ödənilən faiz artırılarsa, nəticədə bu təbii ki, dolların dünya bazarında məzənnəsinin yüksəlməsinə gətirib çıxaracaq. Dolların qiyməti yerli valyuta ilə müqayisədə ötən gün Türkiyə birjasında, bugünü isə Rusiyada rekord həddə çatıb. ABŞ milli valyutasının bahalaşmasının ilin sonuna dək davam edəcəyini proqnozlaşdıran Amerikaşünas ekspert Elman Nəsirov bunu Amerika Birləşmiş Ştatlarında gedən seçki prosesi ilə əlaqələndirir. Politoloq hesab edir ki, namizədlərin dollar oyunu fövqəli dövlətin öz qüdrətini dünyaya nümayiş etdirmək niyyətindən irəli gəlir. Namizədlərdən birinin verdiyi istənilən bəyanat təkcə ölkə daxili prosesləri deyil, ölkə xaricinə də təsir göstərir, çünki söhbət fövqəli dövlətdən gedir. Fövqəli dövlətdə baş verən proseslər təsirsiz qalmır. Amerika Birləşmiş Ştatlarında federal ehtiyat sisteminin dollarla bağlı faizin qaldırma məsələlərinin gündəmə gəlməsi ilə bağlı deyil. Ola bilsin ki, ilin sonuna qədər də federal ehtiyat sistemi bununla bağlı məzənnədə bir dəyişiklik etməsin. Rusiya Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov da ATV Xəbər ekskluziv açıqlamasında dolların kursunun son dövrlər oynamasını okeanın o tayındakı seçki prosesi ilə əlaqələndirdi. Я полагаю, что это скорее игры валютных спекулянтов. Fundamental olaraq dolların artması və ya düşməsini gözləmirəm. Çünki Birləşmiş Ştatların dünyada, o cümlədən Avropa Birliyində çox güclü təsir imkanları, texnikası, böyük bazar iqtisadiyyatı var. Bu, spekulyantların oyunudur. Sərf edici kursda dolların qiymətini dəyişdirirlər. Gah kəskin enir, gah da kəskin şəkildə bağlaşır. Baxır namizədlərin iqtisadi və xarici siyasəti necə olacaq? Trampla Clintonın seçilmək şansları demək olar ki, eynidir. Hesab edirəm ki, seçkilərdə Tramp qalib gələrsə, iqtisadi sabitlik yerini tutacaq və kurs da dəyişəcək. Jalə Əskərova, Ramin İsmayılov, Vüqar Xanlarov, ATV Xəbər. Amerika Birləşmiş Ştatları prezidentliyinə Respublikaçılar Partiyasından olan namizəd Donald Trump seçiciləri qarşısında söz verib. Selma şəhərində tərəfdarları qarşısında çıxış edən Trump əmin edib ki, prezident seçilərsə heç bir dövlətin daxili işlərinə qarışmayacaq və rejimləri devirməyəcək. Respublikaçı namizəd qeyd edib ki, Birləşmiş Ştatlar yalnız ölkənin milli təhlükəsizliyinə çox ciddi bir təhdid yaranarsa hərbi gücdən istifadə edəcək. Bizim üçün əsas olan məsələ Birləşmiş Ştatların təhlükəsizliyinin qorunması və IŞİD-lə mübarizədir. Deyən Trump daha sonra əlavə edib, biz qərb demokratiyasını qurmağa, rejimləri devirməyə son qoyacağıq. Heç bir hüququmuzun olmadığı vəziyyətlərə müdaxilə etməyəcəyik. Statın sonu. Rusiya Amerika Birləşmiş Ştatlarının növbəti dəfə terrora dəstək verməkdə ittiham edib. Deməli, bu ölkənin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib ki, Vaşinqton terrorçularla bağlı xəyallarından əl çəkməli və onlarla oyun oynamağa son qoymalıdır. Amerikalı həmkarlarımızda belə bir xəyal var ki, terrorizmi əhliləşdirmək olar, deyən Zaxarova bunun qeyri-mümkün olduğunu qeyd edib. Onun sözlərinə görə, terrorizm ilan kimidir. Üzünü çevirən kimi zəhərləyəcək. Amerika tərəfinin Ən-Nusra cəbhəsini məhv etmək
etməyə imkan verməməsi ona dəlalət edir ki, onlar bu qruplaşmanı qoruyur və biz yaxşı bilirik ki, Qərb və region ölkələri Ən-Nusra cəbhəsinə və digər terrorçu qruplaşmalara böyük məbləğdə pul və maddi texniki dəstək verib, amma onlar terrorçudur. Onlarla oynamaq olmaz. Statın sonu. Türkiyədə isə kürdlərin təmsil olunduğu Xalqların Demokratikləşmə Partiyasının hər iki həmsədri Səlahəddin Dəmirtaş və Figen Yüksəkdağ həbs olunub. Əməliyyatlardan bir neçə saat sonra isə Diyarbəkirdə güclü partlayış xəbəri gəldi və bu heç də təsadüfə oxşamır. Türkiyənin hakim dairələri Xalqların Demokratikləşmə Partiyasından olan 11 deputatın həbsinə münasibət bildirib. Ədliyyə naziri Bəkir Bozla qeyd edib ki, hər bir millət vəkili təmsil etdiyi partiyadan asılı olmayaraq qanun qarşısında birdir. CHP və MHP-dən olan millət vəkilləri istintaqın çağırışlarına cavab verdiyi halda HDP-li deputatlar ifadə verməkdən imtina edib. Onlar belə davranışla ədliyyə orqanlarına başqa seçim yolu saxlamayır. HDP-nin eş genel başkanları dahil millət vəkilləri gönderilen davetiyelere icabet ettiler mi? Etmediler. Hatta açıklama yaptılar. Biz gitmeyeceğiz, ifade vermeyeceğiz diye çok net eş genel başkanların ağzından açıklamalar yapıldı. Bazı milletvekilleri de kendileri bu yönde açıklama yapıldı. Peki hepiniz hukukçusunuz. Yargı görevi yapan bir savcının veya yargılama görevinde bulunan bir mahkemenin bunların zorla getirilmesini emreden yasa hükümlerine uymaktan başka çıkar yolu var mı? Gidilir ki, əməliyyatlar zamanı HDP'nin hər iki həmsədri Səlahəddin Dəmirtaş və Figen Yüksəkdağ həbs olunub. Bir neçə şəhərdə aparılan əməliyyatlar zamanı əvvəlcə 11, ardınca daha 2 millət vəkili saxlanılıb. Digər ikisi isə ölkə hüdudlarından kənarda olduğundan onların həbsi mümkün olmayıb. Sözü gedən şəxslərin PKK terror təşkilatının təbliği və ölkədə separatizm meyillərini gücləndirmə cəhdləri ilə əlaqədar saxlanıldığı bildirilir. Seçilmiş olmasına rağmen terörle birlikte hareket eden, terörü teşvik eden ve terörü cesaretlendiren, lojistik destek verenler ve bu tutumları nedeniyle de dokunulmazlıkları anayasa değişikliğiyle sona erdirilen milletvekilleri hakkında hukuki bir işlemdir. Bu konunun net olarak ortaya konması lazım. Vatandaşın kafasını karıştırmaya hacet yok. Maraqlıdır ki, HDP-lilərin həbsində bir neçə saat sonra Diyarbəkir mərkəzində güclü partlayış törədilib. Terrorla mübarizə və çevik qüvvələr idarəsinin də yerləşdiyi binanın qarşısında minalanmış avtomobilin partladılması nəticəsində azı 8 nəfər həlak olub. Onlardan 5-i dinc insan, ikisi polis, digəri terrorçudur. 100-dən çoxu yaralanıb. Şəhərin müxtəlif xəstəxanalarına çatdırılan yaralılardan 93-ü ilkin tibbi yardımdan sonra evlərinə buraxılıb. Hüquq mühafizə orqanlarının məlumatına görə partlayışdan dərhal sonra terrorla mübarizə idarəsinə avtomat silahlarla atəş açılıb. Polisin cavab atəşindən sonra terrorçular ara küçələrə qaçaraq gizlənib. Partlayışın təsir qüvvəsindən yaxınlıqdakı bina və maşınlara ciddi ziyan deyib. Hakim dairələr əmindir ki, hadisənin arxasında həbsləri həzm edə bilməyən terror təşkilatı dayanır. Bölücü terör yapacağını yaptı. Alçak, iğrenç yüzünü tekrar gösterdi. Sabahın erken saatlerinde çevik kuvvetin konuşlandığı noktaya vatandaşların da işine giden, okuluna giden çocukların olduğu bölgede bir bomba yüklü araç patlatıldı. Onu da gedirək ki, həbslərdən sonra HDP-nin müxtəlif şəhərlərdəki qərargahları önündə qarşı durmalar yaşanıb. Həbslərə etiraz edən HDP tərəfdarları qərargahlarda axtarış aparan polis əməkdaşlarına mane olmağa çalışıb. Nəticədə qarşı durma qaçılmaz olub. Bəxtiyar Fətullayev, ATV Xəbər.
Aralıq dənizində isə növbəti miqrant faciəsi yaşanıb. Liviya sahillərində mühacirləri daşıyan iki gəminin demək olar ki, eyni vaxtda batması 240 mühacirin ölümü ilə nəticələnib. Xilas etmə briqadaları cəmi 30 nəfəri sudan sağ çıxara bilib. Xəsarət alanları dərhal Lampedusa adasına aparılıb. Xilas edicilərin sözlərinə görə onlar hadisə yerinə gələndə sağ qalmağı bacaran mühacirlər artıq şok vəziyyətində olub və hadisə zamanı gəmidəki miqrantların dəqiq sayı bilinmir. Hazırda ölən əcnəbilərin axtarışları davam etdirilir. BMT-nin hesablamalarına görə 2016-cı ilin əvvəlindən bu yana Aralıq dənizində 4200 nəfər boğulub, onların əksəriyyəti isə Liviya sahillərində batıb. Tətbiqi sənətimiz yenidən canlanacaq. Artıq köhnə əl işlərimiz bərpa ediləcək, əvvəlki əsrarəngiz görkəminə qaytarılacaq. Parça, tikmə və milli geyimlərin bərpası ilə tətbiqi sənətdə yeni uğurlara imza atılır. Heydər Əliyev Fondunun da dəstək verdiyi Azərbaycanın mədəni sərvəti layihəsi çərçivəsində çox mühüm işlər görülür. Müasir texnologiyaların hegemonluq etdiyi bir dövrdə tətbiqi sənət unudulmaq üzrədir. Mövcud problem Azərbaycanda da var. Köhnə əl işlərinin sıradan çıxması, onların bərpası və yenilərinin hazırlanması üçün mütəxəssis çatışmazlığı da ciddi problemə çevrilib. Problemin aradan qaldırılması üçün isə artıq addımlar atılır. UNESCO üzrə Azərbaycan Milli Komissiyası və Xalça Muzeyinin birgə təşkilatçılığı ilə Azərbaycanın mədəni sərvəti layihəsi çərçivəsində parça, tikmə və milli geyimlərin bərpası üzrə mühazirələrə və usta dərslərinə start verilib. Layihəyə Heydər Əliyev Fondu da dəstək verir. Xalça Muzeyinin elmi katibi Səadət Sadiqova deyir ki, layihə Azərbaycan və UNESCO arasında olan mədəni əlaqələrin bariz göstəricisidir. Ümumiyyətlə, bizim ölkəmiz 1992-ci ildən UNESCO-nun üzvüdür. Yalnız əməkdaşlığımız 1996-cı ildən ümumi UNESCO ilə Azərbaycan arasındakı memorandum imzalandıqdan sonra başlamışdı. Bu layihədə təkcə bizim muzeyin əməkdaşları deyil, Azərbaycanın bir çox öndə gedən muzeylərinin, mədəniyyət ocaqlarının və təhsil ocaqlarının başqa əməkdaşları da iştirak edəcəkdir. Nəzəri və praktik dərslər xarici mütəxəssislər tərəfindən keçirilir. 2 gün öncə Almaniyanın Dresden şəhərindən gələn tikmə və geyim üzrə bərpaçı mütəxəssis Kristina Müller-Radlov öz təlim işlərini yekunlaşdırdı. Layihənin növbəti iştirakçısı Qırğızistanlı tikmə üzrə usta toxucu İreş Gülcandı. O bizim xalçaçılara qədim toxuculuq metodlarına yiyələnməyi öyrədəcək. Bu texnikanı bilmək qədim xalçaların bərpası içində əvəzsiz rol oynayır. Proqramın ümumi məqsədi gənc nəsillərdə bu sahə üzrə mütəxəssislərin yetişdirilməsi, ümumilikdə muzeydə müasir beynəlxalq standartlara cavab verən bərpa mərkəzlərin yaradılmasıdır. Almaniya, Qırğızistan, Qazaxıstan və Rusiyadan dəvət olunan mütəxəssislərin mühazirə və ustad dərsləri 41 gün davam edəcək. Elman Bakovi, Teymur Hüseynov, ATV Xəbər. Dəyərli izləyicilərimiz, elə bir şirin sərvətimiz var ki, dünya bazarında keyfiyyət baxımından həm öndə gedə, həm də iqtisadiyyatımıza milyonlarla gəlir gətirə bilər. Söhbət Azərbaycan balından gedir. Yəqin ki, Azərbaycanda arıçılığın inkişafını əngəlləyən böyük çətinliklər var ki, arıçılıq məhsulları daxili bazarla məhdudlaşır. Min bir dərdin dərmanı fəxr edilən Azərbaycan məhsullarından biri. Hesablamalara görə ildə ölkəmizdə təxminən 4500 ton bal istehlak edilir. Tam olmasa da özümüzü bu nemətlə təmin edə bilirik. Amma bu gəlirli sahə yalnız özümüzə xidmət edir. Halbuki balımızı Made in Azərbaycan brendi altında dünyada tanıda bilərik. Alman vitrinlərində bir çox ölkələrdən gətirilmiş və müxtəlif formada qablaşdırılmış bal satılır, amma təəssüf ki, üzərində Made in Azərbaycan yazılmış bal yoxdur. Amma Avropada Türkiyə, Rusiya, Ukrayna, Özbəkistan balına rast gəlmək olar. Bizdə cənubdan gətirilmə balı sevirlər, çünki günəşin bol olduğu dağlardakı çiçəklərdən toplanan bal həm dadlı, həm də faydalı olur. Gəlin görək arıçılarımız nə deyir? Doğrudan Azərbaycan balını ixrac etmək bu qədər çətindir? Yəni biz bugün ixracla bağlı çox böyük işlər görməliyik. Həm normal qablaşdırmamız yoxdur, çox zəifdir qablaşdırma. Həm ümumiyyətlə bugünə qədər Azərbaycan arıçısı ixrac barədə heç düşünməyib də, açığın deyim. Bu təzə bir mövzudur bizim üçün. Arıçı deyir ki, təkcə Daşkəsənin məşhur Qabaqtəpə balını xaricə satmaqla milyonlar əldə edə bilərik. Qabaqtəpə arısı çox məşhur, çox gözəl arıdır. İndi ona sahib durub, onu genişləndirmək olsa, onu dünya üzrə çıxartmaq olsa çox yaxşı olar. Qablaşdırma böyük bir problemdir. İkincisi, balı xaricə yaxşı tanıda bilmirik. Bizim öz
reklamımız zəifdir. Kənd Təsərrüfatı Nazirliyinin sektor müdiri Şaiq Əzimov deyir ki, bu istiqamətdə ilk addımlar atılıb. Belə ki, ötən il Yaponiyaya 3000 ton bal ixrac edilib. Bu il isə 6000 ton üçün müqavilə bağlanıb. Amma problem köklü şəkildə həllini tapmalıdır. Doğrudan da bugün qablaşdırma yoxdur Azərbaycanda. Yəni biz bu barədə də bütün xarici dövlətlərə də İrana, Türkiyə müraciət eləmişik ki, bu qablaşdırmada işində kömək eləsin arıçılara. Azərbaycan balı öz də tərkibinə görə bütün dünyada olan ballardan mən deyərəm ki, çox güclüdür tərkibinə görə. Həm Azərbaycanda bitki örtüyü, çox müxtəlif bitki örtüyü var. İqtisadiyyat Nazirliyindən isə bildirirlər ki, Nazirlik qablaşdırma ilə sahibkarlara dəstək göstərməyə hazırlaşır. Ermənilər isə yenə irəli düşərək qablaşdırıblar, həm də Kəlbəcər adı altında, üzərində Karvajar yazılıb. Üzərində Karvajar yazılan bu bal Fransada satılır. Aytən Əhmədova, Ramiş Abbasov, ATV Xəbər. Xəbəriniz olsun ki, sabahdan etibarən Bakı-Sumqayıt-Bakı marşrutu ilə hərəkət edən elektrik qatarlarının biznes klas vaqonunda qiymət aşağı salınacaq. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə Bakı-Sumqayıt istiqamətində biznes klas vaqonlarında gediş haqqı 1 manat 60 qəpikdən 1 manat 20 qəpiyə endiriləcək. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında turizm haqqında qanun layihəsi müzakirəyə çıxarılıb. 8 fəsil 93 maddədən ibarət qanun layihəsində turizm sahəsində fəaliyyət və xidmət növlərinin təsnifatı, ekstremal turizm, kənd yaşıl turizmi, çimərli turizmi və digər sahələrlə bağlı qaydalar, tənzimləmələr yer alıb. İclasda iştirak edən millət vəkilləri eləcə də turizm şirkətlərinin rəhbərləri bildiriblər ki, dövlətin bu sahəyə dəstəyindən sonra ölkəyə gələn turistlərin sayında artım müşahidə edilib. Belə ki, 2015-ci ildə Dubaydan ölkəmizə gələn xarici vətəndaşların sayı 750 nəfər, 2016-cı ilin 6 ayında isə 9500-dən çox olub və son 9 ayda turistlərin sayı 22000-ə çatıb. Müzakirələr zamanı turizmin inkişafına mane olan problemlərə də toxunulub. Dayə kimi davranmaq lazımdır turistlərlə. Turistlər bilirsiniz necədir? Gəlib oteldə mən ona xidmət göstərəcəm və restoranda onun məmnun salacaqlardan bundan bitmir işlər burada. O yol nəqliyyat zamanı gedib onu yol polisi saxlaya bilər. Dükanda ona hansısa bir davranış, psixoloji travma əmələ gələ bilər. Və o bir də deməyəcək mən filan otelə, filan restorana gəlməyəcəm. O deyəcək mən Bakıya getmirəm. Rayona gedəcəklər. Bizim ilə Masallı Lənkəran rayonumuzu görəcəklər ki, çayın qırağında zibil yığımı var. Ya da görəcəklər ki, bu kimsəsizdir, onu dişlədi. Bu da təsir eləyəcək ona. Ya da görəcəklər ki, azal şirkəti, məsəl üçün, qiymətləri həddindən artıq, məsəl üçün, yüksəkdir. Buraxılışımızı davam etdiririk. Düz 90 ildir ki, Azərbaycan radiosu və düz 60 ildir ki, Azərbaycan televiziyası Azərbaycan tamaşaçısına və dinləyicisinə xidmət göstərir. Və bu yubileylərlə əlaqədar təntənəli bir mərasim keçirilib. Mərasimdə dövlət və hökumət nümayəndələri, Milli Məclisin deputatları, kütləvi informasiya vasitələrinin rəhbərləri iştirak ediblər. Tədbirdə Azərbaycan radio və televiziyasının keçdiyi tarixi yola nəzər salındı, arxiv materiallar əsasında bir sıra video çarxlar izlənildi. Ulu Öndər Heydər Əliyevin Azərbaycan radiosu və televiziyasının cəmiyyətdə oynadığı vacib rol haqqında söylədiyi fikirlər bir daha xatırlandı. Daha sonra Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov təntənəli mərasimdə çıxış etdi və teleradionun cəmiyyət üçün əhəmiyyətindən danışdı. Cəmiyyətin informasiya və mədəni tələbatının təmin edilməsi, geniş qapsamlıların maarifləndirilməsi, mənəvi əxlaqi dəyərlərin, estetik baxışların, humanist duyğuların və incə zövqün formalaşdırılması gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsi kimi mühüm məsələlərdə teleradionun rolu əvəz edilməzdir. Televiziya və radio həm də böyük səfərbərlici və təbliğat imkanı olan qüdrətli idarə etmə vasitəsidir. Milli Televiziya və Radio Şurasının sədri Nurşiravan Məhərrəmli ötən illər ərzində teleradio sahəsində görülən işlərdən bəhs etdi. Sovetlər dönemində ağır ideoloji şərtlər, ideoloji məhdudiyyətlərə baxmayaraq Azərbaycan radiosu və Azərbaycan televiziyası Azərbaycan xalqının ədəbi dilinin qorunub saxlanmasında və inkişafında, Azərbaycanın milli mənəvi dəyərlərinin qorunub saxlanması və inkişafında, Azərbaycan mədəniyyətinin, incə sənətinin, tarixinin, musiqisinin inkişafında müstəsna rol oynamışdır. Yubiley tədbirinin ən maraqlı məqamlarından biri də ölkəmizdə fəaliyyət göstərən televiziya kanallarının nümayəndələrinin təmsil etdiyi qurumların təbriklərini çatdırması oldu. Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasından aparıcı Turan İbrahimov da çıxış edərək dövlətin özəl kanalları dəstəyindən danışdı. Dövlət dəstəyi müstəsnadır, bunu vurğulamalıyıq. Bu vaxtda çox danışıldı, göstərilən qayğı bu vaxtda da çox dəyərli fikirlər səsləndirildi. Həm də
bizim özel televiziyaların burada büyük rolü var. Peşəkarcasına həm də məsuliyyətlilik, həm dövlət maraqlarını nəzərə alan məsuliyyətlilikdən söhbət gedir, həm ictimai maraqları nəzərə alan məsuliyyətlilikdən söhbət gedir, həm də bu sosial nöqteyi nəzərdən məsuliyyətlilikdən söhbət gedir. Çox gözəl bilirik ki, son 4 ildə, 5 ildə fərqli bir mənzərə ortaya çıxır. Atölye kanalı demək ki, digər kanallarla yanaşır, həm də xarici kanallarla rəqabət aparır. Və bu rəqabət məncə Azərbaycan vətəndaşının psixoloji və düşüncə suverenliyinin təminatı da deməkdir. Ona görə də bu işi də uğurla həyata keçirdiyimizə görə, Azərbaycan auditoriyasını tam mənası ilə Azərbaycana qaytardığımıza görə, yəni bu işin nöqtəsindən gəlmişik. Yubiley tədbirində Azərbaycanın korifey sənətkarlarının ifalarından həmçinin məşhur tamaşalardan parçalar nümayiş etdirilib, tanınmış musiqiçilərin çıxışları dinlənilib. Elman Bakuvi, Atababa Vəliyev, ATV Xəbər. Uzun müddət metropolitenin müxtəlif stansiyalarında cibgirlik edən şəxs ələ keçib və sərnişinlərin cibinə qənim kəsilənlər indi siz də yaxından tanıyacaqsınız. Bu şəxs metronun müxtəlif stansiyalarında cibgirliklə məşğul olub. Kameralar isə müxtəlif vaxtlarda onun görüntüsünü lentə ala bilib. Əvvəllər bir neçə dəfə uğurlu üstündə məhkum olunan Anar Hüseynov xüsusən də sərnişin sıxlığı çox olan stansiyalarda öz niyyətini gerçəkləşdirə bilib. Oktyabrın 28-də isə Şəbnəm Babayevanın şikayət ərizəsi ilə onu yaxalamaq mümkün olub. Anar Hüseynov metronun Nizami stansiyasında Şəbnəm Babayevanın gödəkçəsinin yan cibindən mobil telefonunu uğurlayıb. Metropolitendə polis şöbəsinin rəis mavini Aleksandr İsmailov deyir ki, bu Anarın iştirakı ilə həyata keçirilən yeganə fakt deyil. İlkin dindirmə zamanı o 2015-ci ilin sentyabrın 30-da Abuzər və Zahirə Qiyas qızının 300 manat və 200 ABŞ dolları olan pul kisəsini 2016-cı ilin oktyabrın 8-də Mürsəlli Aysel Yaşar qızının mobil telefonların oğurladığını etiraf etmişdir. Faktlarla bağlı cinayət işi başlanıb araşdırma aparılır. Onun digər analoji uğurluğu hadisələrində iştirak etdiyi istisna olunmur. Anar Hüseynovu tanıyanlar və əməlindən ziyan çəkən şəxslər 102 zəng mərkəzinə və ya metropolitendə polis şöbəsinə müraciət edə bilər. Elvin Dəmirli, ATV Xəbər. Və Fransada bir gənc az qala elektron siqaretin qurbanı olacaqdı. Çünki elektron siqaret onun cibində partlayıb. Bizdə də İradəsi ilə bacarmayıb elektron siqaretlərdən istifadə edənlərin sayı heç də az deyil. Onların növbəti sujeti diqqət izləməsində fayda var. Nə qədər qəribə olsa da gəncin cibində partlayışa səbəb olan elektron siqaretdir. Fransada qeydə alınan bu partlayış nəticəsində gənc, qarın və barmaq nahiyələrindən ağır xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Partlayışı gecə klubunun kameraları anbaan lentə alıb. Məlumdur ki, elektron siqaret siqaretdən bir dəfəlik imtina etmək üçün nəzərdə tutulub. Düzdür, həkimlər bu vasitənin zərərli olduğunu deyir, amma hər halda elektron siqaretlərin illik 3,3 milyard dollarlıq dövriyyəsi göstərir ki, tələbat var. Amma cihazın partlaması başqa bir təhlükənin mövcudluğunu gündəmə gətirir. Təbii ki, elektron siqaret istifadəçinin dodaqları arasında da partlaya bilərdi. Elektron siqaret satışı ilə məşğul olan Mikail Əhmədov deyir ki, bu siqaretlər iki cür olur: mexaniki və çip formalı. Mexaniki idarə olunan siqaretin isə partlama ehtimalı yüksəkdir. Mexaniki, məsəl üçün, aparatlarda isə ancaq kontakt batareyka 4-2 volt öz maksimum gücünü ötürür. Amma məsələn, bunlarda siz vatı azalda da bilərsiniz, çoxalda da bilərsiniz. Yəni, bu sizin əlinizdədir. Siz bunu kontrol edirsiniz, siz bunu edirsiniz. Cibidə 3 saniyə, 4 saniyə çox basanda orada zamkaniya gedir və 200 vat, 150 vat, yəni sizə lazım olmayan güclər verilir. Onda batareyka gücünü satdırmayan da batareyka partlayır. Mikail Əhmədov məsləhət görür ki, elektron siqaretdən ilk dəfə istifadə edənlər mexaniki elektron siqaretdən uzaq olsunlar. Bundan başqa istifadə etməyəndə onun hissələrini, məsələn, batareyasını çıxarmaq lazımdır. Yeri gəlmişkən, Bakıda elektron siqaretlərin qiyməti 85-350 manat arasında dəyişir. Satıcı deyir ki, bir neçə il əvvələ kimi Azərbaycanda elektron siqaretdən istifadə edənlər yox dərəcəsində idi. Hazırda isə bu rəqəm minlərlə ölçülür. Qeyd edək ki, elektron siqaretlərin reklamı və satışı dünyanın bir çox ölkələrində qadağandır. Bura Türkiyə, İtaliya, Kanada, Danimarka, Norveç kimi ölkələr daxildir. Elvin Dəmirli, Ram İsmayılov, ATV Xəbər.
Buraxılışımızı davam etdiririk. Balakəndə SOKAR-ın prezidenti Rövnək Abdullayev, eləcə də vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimovun iştirakı ilə Asan xidməti nəzdində yaradılan ABAD xidməti layihəsinin təqdimatı olub. Tədbirdən öncə Balakəndə olan kiçik ailə biznesi nümunələrinin sərgisinə baxış keçirilib. Daha sonra isə çıxış edən İnam Kərimov yeni yaradılacaq xidmət mərkəzində kiçik ailə bizneslərinin inkişafına veriləcək dəstəyin mahiyyətindən danışıb. O, ailələrə istehsal prosesində dizayn, qablaşdırma və əldə olunan hazır məhsulun satışında göstəriləcək yardımlar barədə də məlumat verib. Xidmət təkcə kənd təsərrüfatı məhsullarını deyil, eyni zamanda da sənətkarların əl işlərini də əhatə edəcək. ABAD konsepsiyası da sırf bu sahə ilə bağlı aidiyyəti qurumlarla birgə fəaliyyət göstəriləcəkdir. Burada İqtisadiyyat Nazirliyi, Səhiyyə Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Standartlaşma, Patent və Metrologiya üzrə Dövlət Komitəsinin birgə iştirakı ilə deməli ABAD Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi bu ailə bizneslərinə dəstək layihəsi həyata keçiriləcək. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinə Milli Elmlər Akademiyasının müxbir üzvü Şöhrət Ordenli Məşədi xanım Neymətin həyat və elmi yaradıcılığına həsr olunmuş elmi praktiki konferans keçirilib. Çıxış edən elm xadimləri Azərbaycanın ilk epiqrafçı alimlərindən olan Məşəd xanım Neymətin daş kitabələri oxumaqla onu tariximizə, mədəniyyətimizə verdiyi əvəzsiz töhfələrdən danışıb. Akademik Ziya Səmədzadə onun Milli Elmlər Akademiyasının formalaşdırdığı ən nadir alimlərdən biri olduğunu vurğulayıb. Daha sonra elm xadiminin həyat və elmi yaradıcılığı həsr edilmiş sənədli film nümayiş olunub. Qeyd edək ki, Məşədi xanım Neymət 60 illik elmi fəaliyyəti dövründə külli miqdarda yeni və ən dəqiq sənədlərlə Azərbaycanın tarixşünaslıq bazasını zənginləşdirib, 2500-dən artıq epigrafik abidəni toplayıb və o 12-dən artıq monografiyanın, 200 elmi məqalənin, o cümlədən də 6 cildlik Azərbaycanın epigrafik abidələri toplusunun müəllifidir. Noyabrın 7-si və 8-də 4-cü Bakı Beynəlxalq Teatr Konferansı keçiriləcək. Bununla bağlı keçirilən mətbuat konferansında Mədəniyyət və Turizm Nazirinin müavini, 4-cü Bakı Beynəlxalq Teatr Konferansının sədri Ədalət Vəliyev bildirib ki, tədbir Prezidentin 2009-cu il 18 may tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Teatrı 2009-2019-cu illərdə dövlət proqramına uyğun olaraq keçirilir. Mədəniyyət və Turizm Nazirliyi Teatr Xadimləri İttifaqı, Milli Elmlər Akademiyasının təşkilatçılığı və Bakı Beynəlxalq Multikultural Turizm Mərkəzində dəstəyi ilə keçiriləcək konfransda ümumilikdə 48 məruzə dinləniləcək. Bundan başqa konfransın materialları və iştirakçılar barədə məlumatlar Azərbaycan, Rus və İngilis dillərində nəşr edilib, həmçinin tədbirin xatirə nişanı hazırlanıb. 40-a yaxın ölkədən, bugün üçün təsdiqlənmiş 38 ölkədən 150-yə yaxın deməli dünyanın kifayət qədər və hətta deyərdim ki, həddindən artıq tanınmış ünlü sənət xadimləri iştirak edəcək. Təxminən 20-yə qədər son dərəcə tanınmış beynəlxalq səviyyədə artıq imzaları bəlli olan teatr tənqidçiləri və teatrşünaslar bu tədbirdə iştirak edəcəklər. Və diqqətinizə çatdıraq ki, yerin maqnit qatında iri bir yarıq əmələ gəlib. Bu barədə Hindistanın ən böyük elmi texnika araşdırma mərkəzi olan Tatadan bildiriblər və məlumata görə bu yarıqdan yer kürəsinə 20 gigaelektrovoltluq kosmik şua daxil ola bilər ki, bu da müxtəlif xəstəliklərə, şualanmaya, qlobal istiləşmənin daha da güclənməsinə səbəb ola və günəşdə baş verən maqnit tullantıları zamanı isə metoəssas insanların halı daha da pisləşə bilər. Və bundan başqa əmələ gələn yarıq nəticəsində maqnitosfer qatı 3 dəfəyədək seyrəkləşəcək ki, bu da radiosiqnalların alınmasını pisləşdirəcək. Alimlər deyir ki, indi yeganə ümid bu yarığın öz-özünə bərpa edilərək qapanmasına qalıb. Və dəyərli izləyicilərimiz, ATV Xəbərdən dərhal sonra hər bölümünü daha da maraqlı izlədiyiniz Vicdan Haqqı serialının artıq 28-ci bölümü yayımlanacaq. Bu bölümdə çox maraqlı hadisələrin şahidi olacaqsınız, çünki gözlənilməz qərarlar veriləcək. Bu və digər maraqlı məqamları izləməyi unutmayın. ATV Xəbərdən sizə çatdıracaqlarımız isə bu qədər dəyərli izləyicilərimiz. Xəbərlərin təfərrüatını hər zaman bizimlə izləyin, çünki biz sizə doğru və dolğun xəbəri təqdim edirik. Yenidən görüşmək ümidi ilə. Salamat qalın.